Salam əziz izləyicilər, Zənciri Qırmanın növbəti izah videosu ilə qarşınızdayam. Bugün Mars Sol 5-di, yəni Marsın 5-ci gündür. Yəni çox maraqlı 25 məntiq sual görəcəksiniz. Diqqətlə videoya baxsanız sizin üçün çox faydalı olmuş olacaq. Vaxt itirmədən keçək suallarımızın izahına. İlk sualımız mətn məntiq təhlilə bağlıdır. Dimin yalan doğru testlərinə uyğun verilmiş bir nümunədir. İlk növbədə şərtimiz həqiqətən çətindir. Şərti ilkin halda başa düşmək çətin olur, amma şərti başa düşdükdən sonra testin həlli çox asandır. Şərtin mənasını daha öncədən açıqlayacağım. Bizə nə demək istəyir və nəyi tələb edir? Onu ilk növbədə deyəcəm, daha sonra həllə keçmiş olacaq. Mətnə səsən hər hansı 6 şagird bir oyun hazırlayır. Kənardan hər hansı bir şəxs də bunlardan oyunu kimin hazırladığı ilə bağlı sual verdikdə onlar cavab verə də bilərlər, cavab verməyə də bilərlər bu suala. Cavab verənlər şəhadət barmaqları ilə uyğun olaraq onu göstərəcəklər. Məsələn, şəhadət barmağını yuxarı tutan şəxs deyəcək ki, oyunu hazırlayan şəxs mən deyiləm. Sağa doğru tutan şəxs deyəcək ki, oyunu hazırlayanlar hər kimdirsə məndən sağda yerləşir. Sola doğru göstərən deyir ki, oyunu hazırlayan məndən soldadır və ya məndən soldakilərdən hər hansı biridir. Aşağı doğru istiqamətlənənlər isə oyunu özü hazırladığını, oyunu özü təklif etdiyini, özü hazırladığını deyir. Eyni zamanda şəhadət barmağı ilə hər hansı birini göstərməyən şəxslər isə, yəni birinci və altıncı şəxslər, ümumiyyətlə fikir bildirmək istəmirlər, yəni sual cavablandırmaq istəmirlər. Eyni zamanda verilmiş məlumatlarımız yalan və doğru ola bilər. Biz ilkin halda bununla bağlı hər hansı bir məlumat verə bilmərik, yəni yalan da ola bilər, doğru da ola bilər. Sonda bizdən nə istəyir? Doğru və yalan məlumat verənlərin sayı eyni deyilsə, vəziyyəti göstərən şəkilə səsin oyunu təklif edə biləcək şagirdlərin sıra nömrəsini seçin. Buna əsasən bizə vəziyyəti göstərən şəkil hansıdır onu bilməliyik. Baxın, buradakı şəkil vəziyyəti göstərən şəkildir. 6 əsas ehtimalımız olacaq. Biz düşünəcəyik ki, bir dəfə oyunu birinci şəxs hazırlayıb, davamcı ikinci, üçüncü, dördüncü və sonda altıncı şəxs oyunu hazırlayan şəxslər olduğunu düşünəcəyik. Əgər birinci ehtimala nəzərən düşünsək ki, oyunu hazırlayan şəxs birinci şəxsdir. Bu halda necə olacaq? Baxın, düşünək ki, oyunu hazırlayan şəxs birinci şəxsdir. Birinci şəxs fikir bildirmək istəmir. Onun yerinə bir sual işarəsi qoyaq. İkinci şəxs deyir, oyunu mən hazırlamamışam. Həqiqətən haqlıdır. Çünki biz oyunu birinci şəxsin hazırladığını düşünürük. Bir üst atacaq. Daha sonra 3 özündən sağda olduğunu deyir. Amma biz 1 olduğunu düşünürük deyə 1 üstdən solda yerləşdiyi üçün deyəcək ki, 3 yanlışdır. 4 özündən solda olduğunu deyir, haqlıdır. 5 isə özünün olduğunu deyir, yanlışdır. Yenə 6-cı şəxsimiz fikir bildirmək istəmir. Baxın, 1-2. 2 dənə doğrumuz, 2 dənə də yalanımız var. Yazaq bir kənardan. 2 doğru və 2 yalan. İndi keçək ikinci hissəyə. İkinci ehtimalımızı düşünək. Bu ehtimal əsasən oyunu hazırlayan şəxs ikinci şəxsdir. Baxın, birinci şəxsimiz yenə sual cavablandırmaq istəmir. İkinci şəxs deyir, oyunu mən hazırlamamışam. Amma biz onun hazırladığını düşünürük deyə deyəcək ki, ikinci şəxs yalan danışır. Üçüncü ehtimalda deyir ki, oyunu hazırlayan məndən sağda yerləşir. Amma biz baxırıq ki, 2-3-dən soldadır. Deməli, bu da yalan danışır. Dördüncü şəxsi deyir, oyunu hazırlayan məndən soldadır. Həqiqətən dördüncü şəxs doğru danışmış olacaq. Beşinci şəxsimiz oyun özünü hazırladığını deyir, yalan danışmış olur. Çünki biz düşünürük ki, ikinci şəxs hazırlayıb oyunu. Altıncı şəxsimiz yenə fikir bildirmək istəmir. İkinci ehtimalımıza səslənsə isə, baxın, bir doğrumuz var, 3 dənə də yalanımız. Yenə qeyd etmiş olsaq, bir doğru, 3 yalan. Üçüncü ehtimala keçək indi. Üçüncü ehtimalda isə düşünəcək ki, oyunu hazırlayan şəxs üçüncü şəxsdir. Bu halda birinci şəxs yenə fikir bildirmək istəmir. İki özünün olmadığını deyir, haqlıdır. Çünki üçüncünün hazırladığını düşünürük. Üçüncü ondan sağda yerləşdiyini deyir. Deməli, yanlış danışır. Dördüncü ondan solda yerləşdiyini deyir. Doğru deyir. Beş özünün hazırladığını deyir. Yenə yanlışdır. Altı isə yenə fikir bildirmək istəmir. Bu halda yenə iki doğrumuz və iki yalanımız olmuş olacaq. Üçüncü ehtimal əsasən iki doğru, iki yalan aldıq. Dördüncü ehtimalımıza baxaq. Dördüncü ehtimalda düşünürük ki, oyunu hazırlayan şəxs dördüncü şəxsdir. Bu halda yenə birinci şəxsimiz fikir bildirmir. İki onun olmadığını deyir. Həqiqətən doğrudur. Biz dördüncü şəxsin hazırladığını düşündük. Üçüncü şəxs özündən sağda olduğunu deyir, doğrudur. Dördüncü şəxs özündən solda olduğunu deyir, yanlışdır. Beş özünün olduğunu deyir, yanlışdır. Yenə altı fikir bildirmir. Baxın, yenə iki doğrumuz və iki yalanımız olmuş olacaq. Beşinci ehtimal düşünək indi. Bu səfər 5-ci ehtimalda düşünürük ki, oyunu hazırlayan şəxs 5-ci şəxsimizdir. 1-ci və sonuncu şəxsimiz yenə fikir bildirmir. 2 özünün olmadığını deyir, haqlıdır. 3 özündən sağda olduğunu deyir, haqlıdır.
4 özünün solda olduğunu deyir, deməli yalanlaşır. 5 özünün olduğunu deyir, deməli haqlıdır. Bu halda yenə baxın, 3 doğrumuz, 1 yalanımız olmuş olacaq. 3 doğru və 1 yalan. İndi isə sonuncu ehtimala baxacaq. Sonuncu ehtimalda isə oyunun hazırlayanın 6-cı şagird olduğunu düşünülür. Baxın, birinci şəxsimiz fikir bildirmir yenə. Eyni zamanda 6-nın özü də fikir bildirmir. Onlara qoyduq sualı. Daha sonra 2 deyir, mən hazırlamamışam, doğrudur. 3 özündən sağda olduğunu deyir, doğrudur. 4 özündən solda olduğunu deyir, yanlışdır. 5 özünün olduğunu deyir, yenə yanlış olmuş olacaq. 6-cı ehtimalda da yenə 2 doğru və 2 yalanımız olmuş olacaq. 2 doğru və 2 yalan. Bütün ehtimalları qurduq. Sadəcə indi sual hissəsini oxuyaq və doğru cavabımızı tapaq. Yazılıb ki, doğru və yalan məlumat verənlərin sayı eyni deyilsə. Əsas şərtimiz budur. Doğru və yalan məlumat verənlərin sayı fərqli olmalıdır. Bu halda baxın, 1-də eynidir. 1-i silirik. Baxın, 3-də eynidir. 2 doğru, 2 yalan. Sildik. Daha sonra 4-də baxın, yenə 2 doğru, 2 yalan. 4-də də eynidir, sildik. Və 6-da 2 doğru, 2 yalan verilir. Bunu da sildik. Bizə sayıların yalan və doğru məlumat verənlərin sayı eyni olmadığı hallar lazımdır. Onlar da hansıdır? 1, 2-dir, 1 də 5. Birində 1 doğru 3 yalan var, birində 3 doğru 1 yalan var. Vəziyyəti göstərən şəkillər seçin, oyunu təklif edə biləcək şagirdlərin sıra nömrəsini seçin. Olacaq 2 və 5. Ya 2-ci şagird olacaq, ya 5-ci şagird olacaq. Burada verilmiş şərtə əsasən. Deməli, doğru variantımız A variantıdır. Şərtinə başa düşmək çətin idi əslində, amma hər qaydası çox asandır. Ümid edirəm ki, çox faydalı olmuş olacaq. Keçək 2-ci suala. 2-ci sualda bizə şifrələr mövzusu ilə bağlı bir model sual verilib. Diqqətlə izaha baxsaq, çox rahat şəkildə başa düşəcəyiniz bir sualdır. Bilməli olduğumuz əsas olan nədir? Burada verilmiş hər bir söz. 5 dənə sözümüz var. Aşağıdakı çevrələrə uyğundur. Burada isə bizə 5 dənə çevrə verilib. Eyni zamanda sözlərdə istifadə olunan hərflər çevrənin içərisində olan rəqəmlərə uyğundur. Yəni, baxın, məsələn, A hərfi bütün sözlərdə var. Deməli, A hərfinin qarşılığı olan rəqəm bütün çevrələrin içərisində olmalıdır. Yəni, burada baxırıq ki, 2 bütün çevrələrin içərisində var. Deməli, 2-nin şifrəsi olacaq nə? A. Və A-nın şifrəsi olacaq 2. 2 bütün çevrələrin içərisində yerləşir və eyni zamanda A da bütün sözlərin içərisində yerləşir. Bir kənardan qeyd edək. 2-yə uyğun da A. Daha sonra, çevrənin içərisində baxaq məsələn. Burada 4-ümüz ancaq bir çevrənin içərisində yerləşib. Ancaq buradakı çevrənin içərisində bir dənə 4 yazılıb. Həmin 4-ü tapmağa çalışaq. Biz də 5 sözün içərisində ancaq birində istifadə olunan hərfi müəyyən etməliyik. Diqqətlə baxmış olsaq, may sözündəki bu y hərfini görə bilərik. Ancaq may sözündə istifadə olunub. Deməli, ancaq bir sözdə istifadə olunub, 4 isə ancaq bir rəqəmdə, bir cədvənin içərisində verilib. Bu halda deyəcək ki, 4-ün şifrəsi də y-dir. Bir kənardan yazaq. 4 də uyğun gələcək y-ə. Daha sonra, demişdik ki, hər bir çevrə bir sözə uyğundur. Baxın, y və a hərfləri var bu çevrənin içərisində. Eyni çevrənin içərisində y və a hərfləri var. Əski olan yeganə hərfimiz hansıdır? M hərfidir. Bunu birbaşa da yaza bilərik. May sözü bu çevrəyə uyğun gəlmiş olacaq. Amma yazmaq istəməsəz nə edəcək? Bu halda keçəcək digər hərfləri. 5 və 1-i hansı hərflərə uyğun gəldiyini tapmağa. 5 2 dən çevrənin içərisindədir. Bir bu çevrənin içərisindədir. Bir də aşağıdakı bu çevrənin içərisindədir. Biz də 2 sözdə verilmiş hərfi müəyyən etməliyik. Baxaq. Diqqətlə baxmış olsaq. Baxın R hərfinə. R hərfi ram sözündə var və mart sözündə var. Ancaq bu ikisində var. Deyəcək ki, ancaq 2 sözün içərisində olduğu üçün və 5 də ancaq 2 çevrənin içərisində olduğu üçün 5 ilə R bir-birinin şifrəsidir. 5-ə də yazacağıq R. 5 R olacaq. Daha sonra 1 və 3-ü müəyyən etməyə çalışaq. Baxın, 3 bir çevrənin içərisində 2 və 3 çevrənin içərisində yerləşib. Eyni zamanda 3 bir çevrənin, 2 çevrənin, 3 çevrənin və 4 çevrənin içərisində yerləşib. 3 rəqəmi 4 çevrənin içərisində yerləşibsə, eyni zamanda 4 sözlə verilmiş hərfi tapmalıyıq. Bu hərf hansı hərfi olmuş olacaq? Baxın, M hərfinə baxın diqqətlə. M 1, 2, 3 və 4. 4 sözlə verilib. Deyəcək ki, buna əsasən 3 də 4 çevrənin içərisində yerləşdiyi üçün 3-cü şifrəsi olacaq M. Bunu bir kənardan qeyd edək. 3-ə M uyğun gəlir. Yeri 1 dənə hərfimiz qalıb. O da hansıdır? 1. 3 dənə çevrənin içərisində yerləşib. 3 dənə çevrənin içərisində yerləşən isə T-dir. Və ya 3 dənə sözün içərisində yerləşən hərfimiz isə T-dir. Deməli, 1-ə də uyğun gələcək T. Bu şəkildə rahat tapa bilərik. İndi uyğunlaşdırmış olsaq, 1-ə uyğun gələn hansı idi? Diqqətə baxaq, 1-ə uyğun gələn T-dir. T
T harda verilib? Baxın, B variantında verilib. Deməli, 1 B variantına uyğundur. Daha sonra 2'ye uyğun gəlir nə? 2'ye uyğun gəlir A. A neçənci variantdadır? C variantındadır. Deməli, 2'ye de C uyğun gələcək. 3'ye uyğun gəlir M. M də, baxın, Y variantındadır. 3'ye de uyğun gəlir Y. B, C, Y ardıcılığı tapmalıyıq. Baxın, B, C, Y ardıcılığını da tapdıq. Deməli, doğru variantımız B variantıdır. Model sualı idi. Çox çətin sual deyildi, amma diqqətlə izaha baxmış olsanız, həqiqətən rahat başa düşəcəyiniz bir sualdır. Keçək üçüncü sualımıza. Fərqli variantı müəyyən edin. Diqqətlə baxmış olsaq, A variantında yazılmışdı tire. B variantında sual yazılıb. C variantında nida. D variantında defs. E variantında isə vergül. Fərqli olan variantımız isə D variantındakı defs olacaq. Çünki defs duruq işarəsi deyil, digər hər biri duruq işarəsidir. Defs və trenin fərqini bilmək lazımdır. Defs sadəcə simvoldur, üfüqü şəkildə yazılan simvoldur və əsasən mürəkkəb sözlərin yazılışında iki sözün birləşməsindən bir söz yarandıqda onun yazılışında istifadə olunur. Yəni burada simvol xarakteri daşıyır, duruq işarəsi xarakteri daşımır. Ona görə doğru variantımız olacaq D variantı. Keçək növbəti sualın izahına. Dördüncü sualımız Fukushita yolu ilə bağlı bir sual tipidir. Çox çətin deyil. Həqiqətən qaydanı ilk növbədə deyəcəm. Daha sonra şərtlərimizi deyəcəm. Qaydanı deyəcəm. Daha sonra da həll hissəsinə keçmiş olacaq. Sudokudan bildiyimiz kimi sətir və sütun olaraq heç bir rəqəmimiz təkrarlanmamalıdır. Yazılıb ki, xanalarda 1, 2, 3, 4 ədədlərini elə yerləşdirin ki, işarələrinin doğruluğu gözlənsin və müvafiq ədədlər sətir və sütun üzrə təkrarlanmasın. Baxın. Sətir və sütun üzrə təkrarlanmamanı onsuz da sudokudan bilirik. Əgər biri bura yazmışıqsa artıq bu yerlərin heç birini bir yaza bilmərik. Eyni zamanda bu hissəyi bir yaza bilmərik. Bununla yanaşı, həmçinin buradakı işarələrin doğruluğu özünü sübut etməlidir. Məsələn, biz bu xanayı artıq bir yaza bilmərik. Çünki bir bizə verilmiş ədədlər arasında heç bir ədəddən böyük deyil. Bu şərtləri gözləməklə testimizi həll edəcəyik. Bəs bu tip testlərin asan həll qaydası necədir? Biz ilkin halda ya müəyyən bir zəncir tapmalıyıq, ya da ki, ən kiçik və ən böyük rəqəmləri 1 və 4-ü yerləşdirməyə çalışmalıyıq. Ən rahat yolu isə zəncir tapmaqdır. Baxın, zəncir rahat şəkildə görə biləcəyimiz bir hissənin göstərimindir isə. Bu hissədə zəncir rahat şəkildə görə bilərik. 1-dən böyük 2 var, 2-dən böyük 3 var, 3-dən böyük 4 var. Baxın, artıq birinci sətir demək olar ki, tamamilə ortaya çıxdı. 2, 3, 4, əski olan hansıdır? 1-dir. Eyni qaydada yenə başqa bir zəncir tapmağa çalışacaq. Baxın, aşağıda belə bir zəncirimiz var əslində. Bunu rahat şəkildə görmək olar. Yenə D-yə 1 yazmış olsaq, baxın, 1-dən böyük 2 var, 2-dən böyük 3 var və 3-dən böyük 4 var. Artıq sonuncu sətrimizdə çıxıb, həmçinin bu sütunumuzda çıxıb demək olar ki. Burada bir 4 yazmış olsaq, yenə də problemimiz qalmayacaq. Sadəcə indi sütun-sütun baxaq. Baxın, 1 və 4 var. Əski olan birinci sütunun hansılardır? 2 və 3. Biz artıq 2-ni buraya yaza bilmərik. Çünki 2 1-dən böyük ola bilər, amma 3-dən böyük deyil. Ona görə yerlərini məcburuq dəyişək. B-yə verək 3, bu hissəyə verək 2. Baxın, 3 2-dən də böyükdür, 1-dən də böyükdür. Eyni zamanda keçək bu hissəyə. Məsələn, bu sətrə baxaq indi. 3 və 1. Bu xanaya bir ədəd yazmağa çalışaq. Hansılar yaza bilərik? 2 və 4-ümüz qalıb, elə deyil. Biz bura 4 yaza bilmərik. Çünki 3 4-dən böyük deyil. Deməli, bura 2-ni yazacağıq və burada məcburən 4-ü yazmış olacağıq. Daha sonra sütun-sütun baxsaq, birbaşa ədədlərimi çıxacaq. 4, 2, bura olacaq 3, 3, 4 və 1, 2 olmuş olacaq. Çox çətin test deyildi, həqiqətən rahat şəkildə yaza biləcəyimiz bir test idi. B-nin qiyməti oldu 3, A-nın qiyməti neçə idi? A-nın qiymətini tapaq, A-nın qiyməti də 3-dür. Baxın, A-nın qiyməti 3-dür, B-nin qiyməti 3-dür. Daha sonra C-nin qiyməti 1-dir və D-nin qiyməti də yenə 1 olmuş olacaq. 3311-dir, 3111 və ya o da C variantında var. Bu bizim zəncir tapdığımız halda testi yazma üsulumuz idi. Bəs zəncir tapa bilməsək nə edəcəkdik? Bu halda ən kiçik və ən böyük rəqəmləri, ədədləri yerləşdirmək lazım idi. Məsələn, birinci sətrə dedik 1 və 4-dən hər hansı birini yerləşdirməyə çalışaq. Birinci, biri yerləşdirmək istəsək və ya 4-ü yerləşdirmək istəsək. Baxın, 4-ü bura yaza bilmərik. Çünki 4-dən böyük bizə rəqəm verilməyib. Burada isə görürük ki, 4-dən böyük bizim ədədlərimiz olmalıdır. 4-dən böyük də rəqəm verilməyib deyə deyəcək ki, bura 4 yaza bilmərik. Eyni zamanda burada da 4 yaza bilmərik. Yenə 4-dən böyük hər nəsə olmalıdır. Həmçinin burada da yaza bilmərik. Yenə 4-dən böyük nəsə olmalıdır. Birinci sətirdə 4-ü yaza biləcəyimiz yeganə xana hansıdır? Bu xanadır.
Eyni qaydada 2-ci, 3-cü, 4-cü sətirlərdə baxacaq. 1 və 4-ü yerləşdirməyə çalışacaq. Bu biraz vaxt aparır. Ona görə çalışın. Zənciri tapın. Zənciri tapsanız bu tip testləcə qarşınıza çıxarsa çox sürətli şəkildə cavabı tapmış ola bilərsiniz. Növbəti suala keçək. Fəzə fiqurlarla bağlı bir test tipi verilib bizə. İxtiyari çevrilmədən alınan doğru variantı müəyyən edin. Baxın, bu kubun birinci görünüş formasıdır, digəri isə ikinci görünüş formasıdır. Cavab variantlarında da gördüyümüz kimi bütün variantlarda 2 dənə T verilib bizə. Bu 2 T onu göstərir ki, bizim ümumi 6 tərəfimiz var və hər biri bir-birindən fərqlidir. Sadəcə buradakı T-lərimiz bir-biriyle eyni üzvlərdir. Yəni 2 fərqli üzvdə eyni hərflərimiz var. Birinci üzümüz, ikinci, üçüncü üzümüz, 4, 5 və 6-cı üzümüz bu şəkildə düşünə bilərik. Doğru açılış variantı tapmalıyıq. Əgər A variantı doğru açılış variantı olsa, həm birinci şərt doğru olmalıdır, həm də ikinci şərt doğru olmalıdır. Baxın, A variantını birbaşa siləcəyik. Nəyə görə? D-nin qövsvari hissəsi baxır H-ın açıq hissəsinə. Biz D-ni açıtmış olsaq, bu şəkildə D-ni çəkmiş olsaq, görərik ki, baxın, burada D-nin qövsvari hissəsi baxır sola, bir dəfə 90 dərəcə açıtsaq sola doğru, qövsvari hissəsi baxacaq hara? Yuxarı. Bu halda deyəcəyik ki, qövsvari hissə baxır H-ın yanına, amma burada H-ın açıq hissəsinə baxırdı və ya altına baxırdı. Demək, A variantı yanlışdır. B variantında baxırıq ki, bəli, D-nin qövsvari hissəsi H-ın açıq hissəsinə baxır. Doğrudur, problem yoxdur. Bəs D-nin üstündəki T, D ilə belə bir bağlantı yaradır, ya ona baxmalıyıq. Baxın, T-nin düz xətti, D-nin bunun düz xəttinə sanki toxunur. Diqqətlə baxaq. İstənilən halda bu T ilə bu D-nin arasındakı əlaqəyə baxa bilmək üçün ki, onlar qarşı tərəflərdir. Deməli, baxmalı olduğumuz T budur. Aşağıdakı T-mizdir. T-ni bir dəfə açıtmış olsaq, baxın, buradan bir ox keçirsək, ox hara baxır? Aşağı sola baxır. Bir dəfə 90 dərəcə açıtmış olsaq, yuxarı sola baxmış olacaq bu istiqamətdə. T-ni bu istiqamətdə çəkmiş olsaq, görərik ki, T-nin düz xətti D-nin qövsvari hissəsinə doğru baxır. Bu düz xəttə doğru baxmır. Amma burada isə tamamilə əksi verilmişdi. Ona görə deyirik ki, artıq B variantımız da yanlışdır. Keçid edirik C variantına. Yenidən C variantına baxaq. Baxın, açıtmış olsaq D-ni, yenə görərik ki, D-nin qövsvari hissəsi baxır H-a. Doğrudur, heç bir problem yoxdur. H-ın açıq hissəsinə baxır. İndi T ilə D-nin arasındakı əlaqəyə baxaq. Yenə bu T-yə baxa bilməyəcəyik. Çünki D-nin qarşı-qarşıya verilmiş tərəflərdir. D-ni aşırdaq gətirək sonuncu T-nin yanına. Bu halda. Dedik, qövsvari isə bir dəfə burada baxdı aşağı. Burada necə olacaq? Baxacaq sola doğru. Baxın, heç bir problem yoxdur hələlik. Tamamilə doğru variant ola bilər, amma birinci şəkil əsasən. Biz ikinci şəkildə sübut etməliyik. Birinci şəkil əsasən C variantında problem yoxdur. İndi baxaq ikinci şəkilə. Görürük ki, baxın, digər T-nin açıq hissəsi və ya buradakı düz xətti hara baxır? T-nin təpə nöqtəsi hara baxır? Ağ tərəfə baxır. Biz C variantına baxmış olsaydı bu T-yə baxa bilməliyik artıq. Deməli, aşağıdakı T-yə baxmalıyıq. T ilə ağ hissənin əlaqəsinə baxmış olsaq görərik ki, baxın, aşağı sola baxırdı. Burada yenə yuxarı sola baxacaq, elə deyil. Bu vəziyyəti almış olacaq, bir dəfə açıtmış olsaq. Amma görürük ki, T-nin bu düz xətti ilə ağın ağ əlaqələnib, amma burada baxırıq ki, ağa T-nin təpə nöqtəsi birləşib və ya bu düz xəttdə birləşib. Eyni xətlər sanki ağ hissəyə birləşmib, fərqli hissələr birləşib. Ona görə deyirik ki, artıq ikinci şərtə görə C ödəmir. İkinci şərtə görə C ödəmirsə, deməli, doğru variant deyil. D variantına baxaq. Yenə birinci şərtimizdən başlayaq. D-nin, baxın, qövsvari hissəsi baxmalı H-ın açıq hissəsinə. H-ı biz aşırdıb gətirmiş olsaq bura. Bir dəfə baxanda necə olacaq? Baxın, yan tərəfə baxmış olacaq bu şəkildə. Bir dəfə də aşırsaq, həqiqətən bu şəkildə gəlmiş olacaq. Deməli, qövsvari isə H-ın açıq hissəsinə baxır, doğrudur. Daha sonra dedik, T-nin bu düz xətti baxır, D-nin bu düz xəttinə. İndi baxaq. Baxın, həqiqətən T-nin bu düz xətti baxır, D-nin həmin düz xəttinə. Heç bir problem yoxdur. Birinci şəkil ödədi. İkinci şəkil yoxlamağa çalışaq. Baxın, dedik ki, T-nin təpə nöqtəsindəki bu düz xətt ağ hissəyə doğru baxmalıdır. Biz əgər artıq bu T-yə baxa bilməliyik. Çünki buradakı ağla qarşı-qarşıya verilmiş tərəflərdir. Amma ağ hissəni kəsib, buradan kəsib, gətirib buraya yapışdırmış olsaq, görərik ki, həqiqətən T-nin düz xətti baxır hara? Ağ tərəfə doğru. Bu halda deyəcək ki, heç bir problemimiz qalmayıb. Eyni zamanda, baxın, buradakı 6-nın və 2-nin
Yuxarı hissəsi bu hissəsi baxır ağa doğru. Eyni vəziyyəti yaratmağa çalışaq burada. Bunu aşırıb gətirmiş olsaq hara T-nin üstünə. Baxın. Bu açıq hissəsi aşağıdadır. Burada solda olacaq. Burada harda olacaq? Burada da yuxarıda olmuş olacaq. Yəni belə bir vəziyyət alınmış olacaq. T-nin bu düz xətti baxın 6-nın gedib 6-na birləşir. Həqiqətən T-nin bu düz xətti buradakı 6-nın gedib 6 hissəsinə birləşmiş olacaq. Daha sonra bir dəfə də aşırtsaq, bir dəfə də aşırtmış olsaq baxaq doğru alınacaqmı? Bu hissəmiz baxmalıdır tam olaraq bura. Diqqətlə baxaq. Gətirək indi ağ hissənin üzərinə. Bir dəfə aşırtsaq düz xəttimiz bu səfər bu sağ tərəfi düz xətt qalır altda, sol tərəfimiz qalır bu şəkildə. Yenə bir dəfə aşırtsaq bu şəkildə olacaq. Bir dəfə aşırtsaq indi daha doğru çəkmiş olacaq. Bayaq doğru çəkməmişdik. Bir dəfə bu şəkildə olur. Baxın, həqiqətən T-nin bu hissəsi baxdı yenin bu hissəsinə. Daha sonra bir dəfə də aşırtsaq həqiqətən bu vəziyyət yaranmış olacaq. Baxın, buradakı 6-nın və G-nin bu düz xətti ağ hissə ilə birləşib. Heç bir problem yoxdur. Deyəcək ki, D variantı hər iki şərt üstündə doğrudur. O zaman doğru variantımız olacaq D variantı. Y variantındakı baxaq səhvimiz nə idi? Baxın, demişdi ki, D-nin qövsvari hissəsi H-ın açıq hissəsinə baxmalıdır. Burada bunu rahat şəkildə görürük. Baxın, bu istiqamətdə baxır. Amma bizdə Y variantında D-nin yan hissəsi H-ın açıq hissəsinə baxır. Bu ola bilməzdi artıq. Y variantda səhvdir, doğru variantımız oldu D variantı. Keçid edirik 6-cı suala. Nümunəyə əsasən doğru variantı müəyyən edin. Baxın, şərab içkilərdən biridir. İçki isə mayələrdən biridir. Eyni zamanda qafiyə bəndlərdən biri deyil, bənd də şeylərdən biri deyil. Deməli A variantı yanlışdır. Baxın, qadın insanlardan biridir, insandan varlıqlardan biridir. B variantı tamamilə doğru olmuş olacaq. Məktəb siniflərdən biri deyil, parta siniflərdən biri deyil, monitor da kompüterlərdən biri deyil. Bu variantlar da silmiş olasıydı. 7-ci suala keçid edək. Qatlanmış kağızın açılışı ola bilməz. Baxaq, hansılar qatlanmış kağızın açılışı ola bilməzdir? İlk növbədə sonuncu kəsiyin harda edildiyini tapaq. Baxın, aşağıdan yuxarı doğru qatlandı. Daha sonra sağdan sola doğru qatlandı və burada kiçik bir hissəmiz soldan yuxarıya doğru qatlanıb. Deməli, kəsiyimiz sonuncu dəfə olub harda? Buradakı bu şitriklənmiş hissədə müəyyən kəsiyimiz olub. Deməli, biz bu kəsiyi açdıqda, ilk növbədə hara açmalıyıq, sola doğru açmalıyıq. Şitriklənmiş hissədə kəsiklərimiz nədədirsə uyğun olaraq digər hissədə kəsiklərimiz olmalıdır və simmetrik olmalıdır. Daha sonra bunu sağa doğru açanda eyni simmetrik fiqurumuz alınmalıdır burada. Bu vəziyyət tutaq ki, burada alınmalıdır. Aşağı doğru açanda da yenə eyni vəziyyət burada alınmalı olacaq. Bu şəkildə burada eyni vəziyyət alınmalı olacaq. İndi baxaq cavab variantlarına. Bizdən ola bilməzi tapmağımızı istəyir. Yəni doğru olanlar yox, yanlış olanlar tapmağımızı istəyir. Biz yenə 4 yerə şəkilimizi bölmüş olsaq, baxar ki, tam simmetrikdir. Həm bu hissədə simmetriklik var, diaqonal olaraq simmetriklik var. Həm də soldan sağa, sağdan sola, eyni zamanda yuxarıdan aşağı doğru tamamilə simmetrikliyimiz var. Deyəcək ki, 1 ola bilər, amma bizdən ola bilməzi istəyir deyə 1-i götürmüş. Keçək ikinciyə. 2-yə baxmış olsaq, baxın, həm diaqonal olaraq buradakı V-lərimiz, həm də ki, ümumilikdə bu W-larımız aşağı, yuxarı, doğru və soldan sağa tamamilə simmetrikdir. Deməli, 2 də ola bilər, 2-də siləcəyik. Artıq 1 və 2 olan bütün variantları silmiş olsaq, biz doğru variantı müəyyən edə bilərik ki, doğru variantımız 3 və 4-dür. Eyni zamanda 3 və 4-də də baxaq. Baxın, 3 həqiqətən simmetrik deyil və bunu hardan görəcəyik? Yuxarıdan aşağı və ya soldan sağa simmetrik görsənə bilər, amma diaqonal olaraq baxmış olsaq, görərdik ki, diaqonal xətt çəkəndə diaqonalın sağ tərəfində ağ hissələrimiz çox böyük qalır, sol hissədə çox kiçik qalır. Amma belə simmetrik fiqur ola bilməzdi. 3-ü götürmüş olacağıq. Eyni zamanda baxın 4-də də aşağı doğru güc əks etmiş olsaq, ancaq bu hissəyə baxın. Aşağı doğru güc əks etmiş olsaq, burada aşağıda 2 dənə bunun təpə nöqtəsi var ulduzun, amma burada görürük ki, 1 dənə təpə nöqtəsi var. Əgər güc əksə yaxın məsafədə 2 təpə nöqtəsi var idisə, burada da 2 təpə nöqtəsi olmalı idi. Deməli 4 də açılış deyil, onu da götürmüş olacağıq. 5-i isə yenə özünüzdə diqqətlə baxsanız rahat şəkildə görə bilərsiniz ki, tamamilə simmetrik bir fiqur verilib. Bu halda doğru cavabımız olacaq yalnız 3 və 4, yəni B variantı. Keçid edək 8-ci suala. Aşağı operatorlara bağlı bir sual tipi verilib.
Çətin deyil, amma mərhələli yazmalıyıq deyə biraz vaxt tapa biləcək bir testdir. Burada arada olan bərabər işarələrdir. Bunu qeyd edim. Çalışmayız. İlk növbədə. Aşağıda mötərizənin sərisindən başlayaq. A ulduzumuz verilən operatorlardadır. Üçüncü düstur sətrində verilib. A'mız bərabər olsun 1'ə, B'miz bərabər olsun 2'ə. Baxın, operatorun solunu soluna, sağını isə sağına bərabərləşdirdik. A'mız oldu 1, B'miz oldu 2. Gətirib yerinə yazaq. 3 səfə 1, 3, 2 dəfə 2-də 4. 3 1 üst 4 bizə verir 7-ni. Birinci mötərizənin sərisində aldıq ki, 7-dir. Daha sonra. İndi baxaq, 3 qara ulduz 1'ə. 3 qara ulduz 1'i harada hesablayacaq? Baxın, qara ulduzumuz var 2. düstur sətrində. Bu halda sol sola bərabərləşdirək, sağda sağa. A'mız olur 3, B'miz olur 1. Burada bərabər işarəmiz var, bunu da qeyd edək, doğru görsənsin. Baxın, konkret cavab ala bilməmişik artıq. 2 vurulsun, mötərizənin sərisində yeni bir operator. Biz deməli bu yeni operatorun qiymətini tapmalıyıq, sonra 2'ye vurmalıyıq ki, cavabımızı konkret tapa bilək. Bəs bu operatoru hardan tapacaq? Yenə 3-cü düstur sətrindən. Baxın, A ulduzun solu 3-dür, sağı 1-dir. A'mız oldu 3, B'miz oldu 1. A'nın yerinə 3 yazaq, B'nin yerinə 1. 3 dəfə 3, 9. Üzərinə 2, yəni də 11 alınmış olacaq. Deməli, baxın, 3 A ulduz 1-in cavabı 11-dir. Gətirib yerinə yazaq. 3 A ulduz 1-in cavabını gətirib yerinə yazmış olsaq, baxın, 2 vurulsun 11, bizə 22-ni verəcək. Bu halda deyəcəyik ki, 3 qara ulduz 1-in cavabı 22-yə bərabərdir. Biz 3 qara ulduz 1-in yerinə 11 yaza bilməzdik. Çünki buradakı 11 3 A ulduz 1-in cavabı idi. 3 qara ulduz 1-in cavabı deyildi. Biz konkret gəlib cavabımızı tapmaq üçün yerinə yazmalıydıq buradakı 11-i və sonra da 2-yə vurmalıydık. Bunu da tapdıqsa indi baxaq sonuncu mərhələyə. Bu səfər 7 qara dairə 2-nin cavabını tapmağa çalışmalıyıq. Diqqətlə baxsaq görək ki, birinci düstur sətrində qara dairə bizə verilib. Sol sola bərabərləşdirək, sağı da sağa. A'mız olur 7, B'miz olur 22. Yenə konkret cavabımız yoxdur. Konkret cavabımız yoxdursa, bu səfər nə etməliyik? Yenə operatorun cavabını tapmalıyıq. Baxın, sol tərəfi 7-dir. Gətirək, sol sola bərabərləşdirək. Sağ tərəfi 22-dir. Sağa da sağa bərabərləşdirdik. A'mız oldu 7, B'miz oldu 22. Gətirib yerinə yazmış olsaq. A'mız 7-dir, B'miz 22. Bu halda yenə konkret cavabımız yoxdur. Deməli, bu operatorun da cavabını tapmalıyıq. Cavabını tapdıqdan sonra bir-bir yerlərinə qoyub, ən sonunda bu hissənin cavabını tapmış olacaq. Baxın, sol 7-dir, sağı 22. Gətirək, bərabərləşdirək. Sol 7, sağ 22. A'mız 7-dir, B'miz 22. Cavabımız nə olacaq? 3 dəfə 7, 21. Üzərinə də 2 dəfə 22-də 44-ü gəldikdə 65 vermiş olacaq. Deməli, baxın, 65 nəyin cavabı oldu? Onu diqqətlə izləməlisiniz. 65, 7, A ulduz 22-nin cavabıdır. 7 A ulduz 22 də buradadır. Deməli, bunun yerinə birbaşa gətirib yazacaq 65. 2 vurulsun 65, bizə verəcək 130-u. Bəs 130 nəyin cavabıdır? 7, qara ulduz 22-nin. 7, qara ulduz 22 isə bizə harada verilib? Burada məxrəcdə. Onu yerinə yazırıq 130. Sürətimizdə isə baxın 7 çıxılsın 1, yəni 6 yazılmışdı. Buradan ixtisar aparmış olsaq 65-də 3 alınmış olacaq. Deməli 7 qara dairə 22-nin cavabı da 65-də 3-dür. Bizdən nə məhz 7 qara dairə 22-nin cavabını tapmamızı istəyirdi. Deməli doğru variantımız olacaq E variantı. Çətin test deyil, amma mərhələ-mərhələ yazmalısınız. Sona qədər diqqətli olmalısınız deyə bəli biraz ilkin halda çətin görsənmiş ola bilərdi. Növbəti suala keçid edək. Növbəti sualımız 9-cu sualdır. Yazılıb ki, aşağıdakı diaqramda bir EFSA Akademi tələbəsinin bir sutkanın necə səmərəli istifadə etdiyi ilə bağlı məlumat verilmişdir. Bu nəsəsin tələbənin dərs oxumağa ayırdığı vaxt neçə saatdır? Bu tip testlərdə bilməli olduğumuz əsas nədir? Çevrəmiz 360 dərəcədir, bunu dəqiq bilirik. Dincəlmək üçün sanki ayırdığı vaxt 120 dərəcəyə uyğun gəlir. İdma etmək üçün ayırdığı vaxt 90 dərəcəyə, kitab oxumaq üçün ayırdığı vaxt isə 30 dərəcəyə uyğun gəlmiş olacaq. Biz tapmalıyıq nəyi? Dərs oxumaq üçün neçə saat vaxt sərf edib? Bunun üçün ilk növbədə dərs oxumaq hissəsində neçə dərəcə uyğun gəldiyini tapmalıyıq, ondan sonra keçməliyik neçə saat olduğunu tapmağa. Baxın, ümumi çevrəmiz dedik ki, 360-dır. 120-si burada, 90-ı burada, 30-u da burada. Ümumi nə qədər eləyəcək? Ümumi bizə 120 plus 120, 240 vermiş olacaq. Deməli, 3-ü bir yerdə 240-a bərabərdir. 360-dan 240 dərəcəni çıxmış olsaq, bizə nəyi vermiş olacaq? Bizə 120-ni vermiş olacaq. Alacaq ki, dərs oxumaq üçün sərf etdiyi vaxta uyğun hissə 120 dərəcədir.
Davamında saat hissəsini tapmaq çox rahatdır. Baxın, 360 dərəcəmiz 24 saata uyğun gələcək. Nəyə görə? Bütün çevrəmiz 360 dərəcədir. Eyni zamanda bütün günümüz 24 saatdır. Buna əsasən 360 bərabər olacaq və ya uyğun gələcək 24-ə. Bizdən isə 120 dərəcənin neçə saat uyğun gəldiyini tapmağımızı istəyir. Bir x yazsaq, tənasüblə rahat şəkildə həll edə bilərik ki, cavabımız alınacaq nə? 24 vurulsun 120, bölünsün 360. Buradan ixtisarla aparsaq, 8 alınmış olacaq cavabımız. Deməli, EFS Akademiyanın tələbəsi dərs oxumaq üçün bütün sutkasının 8 saatini ayırmış olacaq. Açıq tipli sual tipi idi. Deməli, doğru variantımız olacaq burada da 8. Çox da çətin deyildi. Onun sualı keçid edirik. Fərqli variantı müəyyən edin. Yenə çox da çətin bir sual deyil. Baxın, A variantını çox rahat şəkildə görmək olur. Aslında bütün variantları çox rahat şəkildə görmək olur. A'da yazılıb London. Daha sonra B'də Moskva yazılıb. C variantında Ankara. D variantında Fransa. E variantında isə Berlin yazılıb. Bu halda deyəcəyik ki, doğru variantımız D variantı olacaq. Çünki bütün verilmiş variantlar şəhər adlarıdır. Paytaxt şəhərlərdir. Fransa isə ölkədir. Deməli, fərqli variantımız olacaq D variantı. 11-ci suala keçid edirik. 11-ci sualda isə hesab əməllərlə bağlı bir test tipi verilib. Çətindir nisbətən. Model tipli bir test tipidir. Çətindir, amma hər qaydasını görəndən sonra əslində bu tip testləri rahat şəkildə yaza biləcəksiniz. İlk növbədə şərtlərimizi oxumalıyıq ki, şərtlərdə nələr verilib. T bərabərdir 2 Q-ya. Bu nə deməkdir? T Q-dən böyükdür. Biz verilmiş bu 10 hərfi, 10 dənə hərf verib, bunları artma sırası ilə düzüb, 6-cı yerə hansı düşür, onu tapmalıyıq. İndi şərtlərimizə davam edək. T Q-dən böyükdür. Yazıb ki, 3D bərabərdir 2 F-ə. Baxın, D-yə 1 vermiş olsaq, 3-də 1, 3. Artıq F-imiz nə olacaq? Məcbur 1,5 olmalıdır, elə deyil. Bu halda deyəcəyik ki, bizim D-miz F-dən böyükdür. D böyük olacaq nə? Daha doğrusu F-imiz D-dən böyük olmuş olacaq. Dedi ki, D 1 olsa F-imiz 1,5 olar, yəni F D-dən böyük olmuş olar. Yazaq F böyükdür D. Üçüncü şərtimizdə səsən, baxın, X 1 olsa B-imiz olacaq artıq 2. Deməli, X də böyükdür, kiçikdir daha doğrusu, yenə böyükdür deyirəm. X də kiçikdir nədən? B-dən. Və bu şəkildə yazaq, B böyükdür X-dən. Dördüncü şərtimiz rahat şəkildə bizə verilib. Bunu əlavə yazmağa ehtiyac yoxdur. 5 və 6-cı şərtlərimizi hələlik saxlayaq. Daha sonra keçək 7-ci şərtə. 7-ci şərtdə rahat şəkildə bizə verilib. Müəyyən bir hissədən başlayaq, qurmağa çalışaq. Məsələn, 4-cü şərti mərkəzdən bir yerdən yazaq. Bizim B hərfimiz var, B-dən böyük Z var, Z-dən də böyük D var. Eyni zamanda görürük ki, 2-ci şərtdə D-dən böyük F var. Gətirib yazaq, D-dən böyük F var. 7-ci şərtimizdə isə görürük ki, F-dən böyük L, L-dən də böyük Q var. Gətirib onları da yazaq. F-dən böyük L-imiz var. Yazaq. İşarəmizi doğru çəkək. F-dən böyük L var. L-dən böyük isə Q var. 1-ci şərtimizdə nə verilib? Q-dən böyük T var. Gətirib onu da çəkək bu hissəyə. Q-dən də böyük T-imiz var. Və 3-cü şərtdə verilən bu hissəni gətirib yazaq. B X-dən böyükdür. Yəni, baxın, X-dən böyük B var. Bütün hərfləri yazdıq. Ancaq qalan hərflərimiz hansılardır? S verirdi. Yəni, 5-ci və 6-cı şərtimiz. 5-ci və 6-cı şərti necə yazacaq? İlk növbədə, baxın, 8 dənə hərfin hər birini yazmışıq. 1, 2, 3, 4, 5, 6, 7 və 8. Ancaq ikisi qalıb. Bu şəkildə düşünək ki, məhz x-imiz 1-dir, b-imiz 2-dir, z-imiz 3-dir. Bu şəkildə ədədləri alıb həmin hərflərimiz. Bu şəkildə həmin hərflərimiz ədədlər almış olsa, 5 və 6-cı şərtləri rahat şəkildə yoxlaya bilərik. Yazılıb ki, 2s-imiz bərabərdir f plus elə. F-in qiyməti 5-dir, tutaq ki, L-in qiyməti 6. 5 plus 6 bizə nəyi verir? 11 vermiş olur. Yəni, 2s bərabər olur 11-ə, s də bərabər olur 5, 10-da 5-ə. Bu halda, s-imiz 5-dən böyükdür, 6-dan kiçikdir. Yəni, f-dən böyükdür, l-dən isə kiçikdir. S yerləşəcək onların arasında bir yerdə. Gətirib s-i bu hissəyə çəkmiş olsaq. Daha sonra r-in harada yerləşəcəyini tapmalıyıq. Yenidən rəqəmləmiş olsaq, baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. Bu səfər yazılıb ki, 2R bərabərdir D plus F-ə. D-nin qiymətini dedik ki, təxminən 4-dür. F-in qiyməti isə təxminən neçədir? 5-dir.
2 R bərabər olacaq neçəyə? 9-a. R də bərabər olacaq 4.5-ə. 4.5 4-dən böyükdür, 5-dən kiçikdir. Yəni R-imiz böyükdür D-dən, kiçikdir F-dən. D ilə F arasında R yazmış olacaq. Gətirib yazaq. R-imiz böyük olsun D-dən, R-imiz kiçik olsun F-dən. Artıq bunu da yazdıqsa, deməli bütün hərfləri yerləşdirə bildik. Sadəcə 6-cı sıraya hansı düşür onu tapmalıyıq. Baxın, 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci və 6-cı. Deyəcək ki, 6-cı yerə düşən hərfimiz F hərfidir, artma sırasına əsasən. Ona əsasən doğru variantımız olacaq A variantı. Keçək 12-ci suala. Yaş məsələlərlə bağlı bir sual tipi verilib, çox çətin deyil. Yazılıb ki, G və H-ın orta yaşı 20-dir. Yəni, G plus H bölünsün 2 bərabər 20-yə. 2 nəfər olduqlar üçün bölmüşü 2-yə. Bu halda, G plus H-ın özü nəyə bərabər olacaq? Bərabər olacaq 40-a. Davamında, G və R-in orta yaşı 51-dir. G plus R bölünsün 2 bərabərdir 51-ə. Buradan yazacaq ki, G plus R bərabərdir 102-yə. Növbəti isə yazılıb, R və H-ın orta yaşı bərabərdir 43-ə. Buradan da deyəcək ki, R plus H bərabərdir 86-yə. Bizdən R-in neçə yaşı olduğunu tapmağımızı istəyir. İndi diqqətlə baxaq. R-in neçə yaşı ola bilər? Tərəf-tərəfə toplamış olsaq, baxın, 2 dənə G-miz var, 2 dənə R-miz və 2 dənə H-ımız var. Olacaq 2 vurulsun. G plus R plus H bərabər olur nəyə? Sağ tərəfi də bərabər toplamış olsaq, tərəf-tərəfə toplamış olsaq, nə alacaq? 188, 44, 228. 228 almış olacaq. 2-yə bölmüş olsaq tərəfləri alarıq ki, G plus R plus H bərabərdir 114-ə. Bizdən R-in nəyə bərabər olduğunu tapmamızı istəyir. Deməli, G plus H-ın qiymətini gətirib birbaşa yerinə yaza bilərik. G plus H nəyə bərabərdir? 40-a bərabərdir. 40 plus R bizə nəyi verir o zaman? 114-ü verir. Deməli, R-imiz də olmalıdır 74 ki, cavabımız doğru alınmış olsun. Bu halda deyəcək, 12-nin doğru cavabı A variantıdır. Bu da çox çətin bir test deyildi. 13-cü sual qeyri-aşkar operatorlarla bağlıdır. Baxaq, nə edə bilərik? Diqqətlə baxın, kiçik ədədlərdən böyük ədədlərə gedib. Demişdik ki, kiçik ədədlərdən böyük ədədlərə getmə varsa, bu halda ya qüvvəti yüksəltmədən istifadə edib, ya da vurmadan istifadə edib. Əgər 6 və 7-nin hər hansı qüvvətlərinə baxmış olsaq, çox böyük ədədlər alınacaq deyə onlara baxmırıq. Deməli, bir-birinə vurma ilə bağlı hər hansı nəsə ola bilər. 6-nı vursaq 7-yə alınar 42. 8-i vursaq 4-ə alınar 32. 2-ni də vursaq 11-ə 22 alınmış olacaq. 42-dən biz 4-ü çıxsaq, buradakı 38-i verir. Yenə 32-dən 4-ü çıxsaq 28 verəcək. 22-dən yenə biz 22-dən 4-ü çıxanda bizə 18 vermiş olacaq. Deməli, operator solundakı və sağındakı ədədləri bir-birinə vurur. 3-ü vurur 9-a, alınır 27. Daha sonra 27-dən 4-ü çıxır və bərabərliyin sağına yazmış olur. Deməli, doğru variantımız olacaq 23 D variantında var o da. Keçid edək 14-cü sualımıza. Fəza fiqurlarla bağlı bir test tipi verilib. Kubun birinci görünüş formasıdır və bu da ikinci görünüş formasıdır. Şərtimizi oxuyaq. Şəkildə eyni kubun müxtəlif görünüş formaları verilib. Bütün üzlərin fərqli olduğu məlumdur. Baxın, əsas məsələ buradır. Bütün üzlər fərqlidir. Fərqli olduğu məlumdursa, işimiz çox rahat olacaq. Bu halda 4 nöqtə olan üzün qarşısındakı tərəfdə 2 nöqtə olan üzün olması ehtimalını tapın. Biz nə demişdik? Baxın, 1 və 2 burada da verilib. Eyni zamanda 1 və 2 demək buna. 1 və 5-ə baxaq. 1 və 2-ə baxa bilməyəcək. 1 və 5 birinci görünüş formasında da var, ikinci görünüş formasında da var. Ortaq olmayanlar hansılardır? 4 ilə 2. Hər zaman 1 ilə 5, əgər bütün tərəflərimiz fərqlidirsə, 1 ilə 5 baxın, hər ikisində verilib. Deyəcək ki, 2 və 4 qarşı tərəflərdir. Yəni, müxtəlif görünüş formalarında verilmiş ortaq tərəflərimiz qonşu tərəflərdir. Hər ikisində verilmiş fərqli tərəflərimiz isə bir-birinin qarşı tərəflərdir. Yəni, 4-ün qarşı tərəfi 2-dir və 2-nin qarşı tərəfi 4-dür. Bunu artıq bildik. 2-nin qarşı tərəfi 4-dürsə, yazılıb ki, bu halda 4 nöqtə olan üzün qarşısındakı. Baxın, 4 nöqtə olan üzün üzündəki hansı üz olmuş olacaq? Məsələ, 2 nöqtəli üz olmuş olacaq. 2 nöqtə olan üzün olması ehtimalı nəyə bərabərdir? 100%-dir, yəni ehtimalı vahiddir, 1-ə bərabərdir. Demişdik ki, ehtimalımızda 0 ilə 1 arasında dəyişir.
Yəni ehtimalımız 100% isə dəqiq olacaqsa 1 götürəcəyik. Ehtimalımız 0-a bərabər olduğu hallarda, yəni mümkün olmadığı hallarda 0 götürmüş olacağıq. Qalan vaxtlarda 0 və 1 arasında müəyyən qiymətlər almış olur. Sualımızın izahında bildiyisə keçək 15-ci suala. Müstəvi təsəvvürlə bağlı bir sual tipidir. Yazılıb ki, ştrixləmiş hissə boyunca kağızı qatlasaq hansı variant alınmış olar? Diqqətlə baxın. Ştrixləmiş hissə boyunca soldan sağa doğru şəkil qatlamışıq. Bütün cavab variantlarını soldan sağa doğru qatlayıb. Biz indi baxaq, soldan sağa doğru bunu qatlamış olsaq hansı variant alırıq? Demişdik ki, güzgü əksinə baxacaq. Birbaşa qatlayanda güzgü əksini yaratmış olacaq. Əgər yuxarıdan aşağı doğru belə bir xəttimiz gedirsə, güzgü şəklində baxmış olsaq, buna bir güzgü olaraq baxmış olsaq, baxın, güzgüdən belə bir xəttimiz çıxırsa yuxarıdan aşağıya doğru. Eyni xəttimiz burada da çıxmalıdır. Yuxarıdan aşağı doğru belə bir xəttimiz gəlməlidir. Daha sonra bu xəttdən baxın, güzgüdən əks tərəfə bir xəttimiz gedir. Yenə bu xəttdən güzgüdən əks tərəfə bir xəttimiz yetmiş olsa, burada bir romb alınacaq, elə deyil. Daha sonra nə edəcəyik? Sadəcə bu xəttləri çəkəcəyik. Yuxarı hissədə eyni hissədə bir xəttimiz var, kiçik xəttimizdir. Aşağı hissədə də bir dənə uzun xəttimiz var. Aşağı hissədə də bir dənə uzun xətti çəkmiş olacağıq. Baxın, belə bir romb alınır və iki dənə düz xətti var bir-birinə paralel. Hansı cavab variantında verilib? O da D variantında verilib. Çəkmədən də əslində görə bilərdi. Sadəcə bilməliydiniz ki, baxın, buradakı düz xəttin sol tərəfində belə bir xəttimiz var. Deməli, bizim buradakı kiçik düz xəttimiz hara düşməlidir? Yenə sol tərəfə düşməlidir, bura. Sol tərəf aşağıda uzun düz xəttimiz var. Yəni sol tərəf aşağıya düşməliydi uzun xəttimiz. Bunu sizin görəcəksiniz ki, buradakı iki dənə xəttimiz bir-birindən üst-üstə düşür və uzun bir iki dənə düz xətt əmələ gəlir. Amma A variantına baxın. A variantında bir düz xətt əmələ gəlmir. A variantı buna görə yanlışdır. Yenə C-də düz xətt əmələ gəlmir, yanlışdır. B variantında düz xəttlərimiz sanki şaqül verilib. Burada isə bir-birinə paralel və üfüqi istiqamətdə verilib deyə deyəcək. B də yanlışdır. D variantında isə ancaq düz xətlərdən biri verilmişdi. Buna əsasən deyəcək ki, E variantda yanlışdır. Doğru variantımız olacaq D variantı. 16-cı suala baxaq. Riyazi məsələlərlə bağlı da çox da çətin deyil. Yazılıb ki, birinci boru hovuzu 8 saatda doldurur. Birinci boru hovuzu doldurursun 8 saatda. Deməli, baxın, bir hovuzu 8 saatda doldurursa, 1 saatda doldurur 8-də 1 hissəsini. Hovuzun 8-də 1 hissəsini doldurur 1 saata. Bu tip testlərdə işçi hovuz məsələləri olsun, bütün bu tip məsələlərdə zaman, biz 1 saatda gördüyü işi tapmaq istədikdə zamanı hər zaman atırıq məxrəc hissəyə, işin özü qalır sürətdə. Yəni 1 saatda gördüyü iş olacaq 8-də 1. Davamında isə ikinci boru isə 12 saatda boşaldır. Deməli, tapmalıyıq ki, ikinci boru 1 saatda nə qədərlə boşaldır? Bu doldurur. Bu isə boşaldır. İkinci boru isə 1 saat dedik ki, zaman düşəcək məxrəcə, iş qalacaq sürətdə. İkinci boru isə 1 saat 12-də 1-ni boşaldır. İki boru birlikdə işləsə, hovuzun yarısı neçə saatda dolar? Bunu tapmalıyıq. İlk növbədə tapaq ki, iki boru eyni anda açılarsa, hovuzun 1 saatda hansı hissəsi dolar? 1 saatda hansı hissəsi dolar tapdıqdan sonra yarısı neçə saatda dolar? Bunu müəyyən edə bilərik. Baxaq, bunun üçün nə etməliyik? Əgər yazmış olsaydı ki, ikisi də doldurur, bu zaman toplayardıq. Amma yazılıb ki, biri doldurur, biri boşaldır. Deməli, çıxmalıyıq. 8-də 1-dən 12-də 1-ni çıxmalıyıq. 8-də 1 doldurur, 12-də 1 isə boşaldır. Bu halda bu nəyə bərabər olmuş olacaq? Bu hissəni silim. 8-də 1 minus 12-də 1 bərabərdir. Baxın, 24 ortaq məxrəc gətirmiş olsaq, 24-də 1 alınmış olacaq. Diqqətlə baxaq, 24-də 1 alınır, 24-də 3, 24-də 2, 24-də 1 alınmış olur. 24-də 1 nədir? İkisi eyni anda açılarkən 1 saatı hovuzun dolan hissəsidir. 1 saatı 24-də 1 hissəsi dolur. Deməli, bütün hovuzu doldurmaq üçün bizə neçə saat lazımdır? 24 saat lazımdır. Demişdik ki, zaman düşəcək məxrəcə və ya buradan tənasüb də qura bilərsiniz. 1 saatda bu hissə uyğundursa, x saatda da vahid uyğundur. Yəni, bütün iş uyğundur. Buradan deyəcək x bərabərdir. 1 bölünsün 24-də 1, yəni 1 vurulsun 24. Oradan 24-ü almış olacaq. Deyəcək ki, bütün hovuz dolur 24 saatda. Bizdən də hovuzun yarısı necə saatda dolu, onu tapmamızı istəyir. Hovuzun yarısı da 12 saatda dolmuş olacaq. 17-ci suala keçid edək. Cədvəl qrafik diaqramla bağlı bir az fərqli test tipidir. Çox çətin deyil. Həllinə diqqətlə qulaq asmış olsanız tam aydın olmuş olacaq. İlk növbədə bizə verilib ki, birinci şərtdə x bərabər 13 olduğu halda k, y-i tapmalıyıq və ya m-i tapmalıyıq. Baxın, k, y funksiyası hardadır?
KY funksiyasının grafiki bu grafikdir. Baxın, K grafiki budur, L grafiki də budur. Deməli biz KY yazıbsa M-i bu grafik əsasını tapmalıyıq. Burada da LY yazıbsa N hərfini də L grafikinin əsasını tapmalıyıq. Ayrı-ayrı iki dənə grafikimiz var. İndi baxaq. Baxın, X-imiz 7-dən 9-a nə qədər dəyişib? 2 vahid dəyişib. Eyni zamanda Y-imiz nə olub? Azalan qrafikdir. 3-dən 0-a doğru gəlib. Yəni 3 vahiddə bu dəyişib. X-imiz 2 olanda Y-imiz olur 3. Bizdən soruşur ki, X-imiz 13 olduğu təqdirdə KY-imiz nəyə bərabər olar? Buna da bir Y yazaq. Baxın, tutaq ki, gəlib düşəcək 13 bu hissəyə bir yerə. Biz burada Y-in nəyə bərabər olduğunu tapmalıyıq. Bu kəsişmə nöqtəsində Y-in nəyə bərabər olduğunu tapmalıyıq. Qrafikdən də gördüyün kimi, azalan qrafikdə mənfi bir qiymət almış olacaq. 2-də 3 alınırsa, 13-də də alınır. Tənasib quraq hesablayaq. Baxın, 13 vurulsun 3. 13-də baxmayacaq daha doğrusu. Baxın, 13 olmuş olsa, 13-dən 9-a qədər aradakı fərq nəyə bərabərdir? 13-dən 9-a qədər aradakı fərq bərabərdir 4-ə. Biz ilk növbədə artımı tapaq, ondan sonra və ya azalmanı tapaq, ondan sonra Y-in tam nəyə bərabər olduğunu müəyyən edərik. 13 nöqtəsi lazımdır deyə 13 ilə 9 arasındakı dəyişimi tapaq. 0-dan sonra nə qədər dəyişibsə bizim əsas cavabımız olmuş olacaq. 13-dən 9 çıxanda alınır 4. Deməli 2 uça uyğun gəlmiş olur. 4-də Y-ə. Bu halda Y bərabər olacaq nəyə? 4 vurulsun 3, bölünsün 2. Buradan da alırıq ki 6-dır. Baxın, 9 qiymətində X-in Y 0-a uyğun gəlir. 13 qiymətində, yəni 4 vahiddə artanda hara uyğun gələcək? 6-ya uyğun gələcək. Amma qrafikimiz aşağı düşür deyə deyəcək ki, bu mənfi 6-dır. Bu halda KY-imiz, yəni M-imiz bərabər olur mənfi 6-ya. İndi keçək hesablayaq L, Y-N-i. Yəni L qrafikində Y-i tapaq. Bunun üçün ikinci şərtimizə baxmalıyıq və ya buradakı qrafikə baxmalıyıq. X-imiz 30 olarsa, ilk növbədə tapaq ki, X-imiz 10 olanda buradakı 7 olubsa, x-imiz 1 olanda nə olacaq? Baxın, 4 sanki əvvəldən var idi. Hər hansı bir ağac əkilib, düşünün, 4 cm olanda əkilib, 10-cu ildə boyu 7 cm bərabər olub. Biz tapmalıyıq ki, 1 ildə nə qədərdir? Baxın, və ya gerçək olaraq 10 ildə nə qədər boyu artıb? 7-dən 4 çıxsaq alınar nə 3? Yenə 10-dan 0 çıxsaq alınar 10. Yəni, 10 uyğun gələcək nəyə? 3-ə. 10 ilə 3 cm böyük, belə düşünə bilərik. 10 ilə 3 cm böyüyübsə, bizdən 30 ilə hansı səviyyə çatacağını soruşur. Bu halda 30 ilə nə qədər artacağını tapaq. Burada yazaq bir dənə Y. Y-imiz bərabər olacaq nəyə? 9-a bərabər olacaq birbaşa. Baxın, 13-də fartır, 3-də 3-də fartanda Y-imiz olur 9. Və tənasib qursanız da eyni cavabı almış olacaqsınız. Y-imiz 9 oldu. Sadəcə bilməli olduğumuz başqa bir qayda da var. O da nədir? Əgər bunu ağac kimi düşünmüş olsaq, biz dedik ki, 30 il sonra ümumilikdə 9 cm böyümüş olacaq. Amma əvvəldə 4 cm də var idi axı. 4-ü mütləq nəzərə almalıyıq. Burada K-da baxın, elə bir qayda qanunluq yoxdur. K 0-dadır, müəyyən bir hissəsi K-nın 0-dadır. Ona görə hər hansı bir çətinlik çəkmirdik. Amma burada elin bir hissəsi 4-dən başlayıb deyə müəyyən qədər çətinlik çəkə bilərik. 4-dən başlayıb deyə biz aldığımız cavabın üzərinə, 9-un üzərinə, böyümənin üzərinə ilkin halda olan hissəni gələcək. Yəni 9 plus 4 bizə verəcək 13-ü. Bu halda deyəcək ki, x 30 olduğu təqdirdə Y-imiz bizim nə olacaq? 13 olmuş olacaq. Bizdən də N və M-in cəmini tapmağımızı istəyir. Yəni mənfi 6 plus 13-ü tapmağımızı istəyir. Bu da bizə 7-ni vermiş olur. Deməli, doğru variantımız olacaq B variantı. Əsas bilməli idiniz ki, M-i K qrafikindən tapacaq, L-i isə, N-i isə L qrafikindən tapmış olacaq. Onsuz da burada bu açıq şəkildə göstərilib, yenə də bir az çaşdırıcı gələ bilərdi sizə bu. 18-ci suala keçid edək. Şifrələr mövzusu ilə bağlı yenə bir asan test tipi verilib. Diqqətlə baxaq. Baxın, sapiens sözü eyni hərflə başlayıb, eyni hərflə bitir. Yəni, eyni işarə ilə başlayıb, eyni işarə ilə bitən cavab seçməliyik. Baxın, D variantında eyni işarə ilə başlayıb, eyni işarə ilə bitməyib. D variantı getdi. Qalan bütün variantlarımız eyni işarə ilə başlayır və eyni hissi ilə bitir. Amma görürük ki, buradakı hərflərimizin hamısı fərqlidir. Deməli, burada olan 5 hərf fərqlisə, mərkəzdə olan 5 işarə həm fərqli olacaq, həm öz aralarında fərqli olacaqlar, həm birinci ilə sonuncu. Amma burada baxın, 3 dənə işarəmiz eynidir.
Yəni P hərfinin yerində S olmuş olsaydı doğru ola bilərdi. Amma görür ki, P hərfinin, S hərfinin şifrəsi burada ikisi də eyni verilib. Birinci və üçüncü yerdə duran hərflərin şifrəsi eynidir. Amma ola bilməz. Axı burada biri S-dir, biri P-dir. Ona görə A variantı yanlışdır. Eynən, baxın, yenə eyni qaydada. 1, 3 və sonuncular. Eyni işarədir, amma burada görür ki, 1, 3 sonuncular eyni hərf deyil. B də yanlışdır. C variantında 1 ilə sonuncu eynidir. Problem yoxdur. S ilə başlayıb, S ilə bitib. Daha sonra, baxın, 2 dənə yuxarıya doğru baxan işarəmiz var. Amma burada mərkəzdə bizdə 2 dənə eyni hərfimiz yoxdur axı. Ona görə C variantı yanlış olacaq. Bir dənə E variantı qalır. Diqqətlə baxın, 2 dənə fərqli işarəmiz buradadır. 1 fərqli işarəmiz burada. Yenə bütün işarələrimiz bir-birindən fərqli olmuş olacaq. Deyəcək ki, 18-də doğru variant E variantıdır. Keçid edək 19-cu suala. 19-cu sual ardıcıqlarla bağlı bir sual tipidir. Çox da çətin deyil əslində. Ədədlər nisbətən tanış ədədlərdir deyə rahat şəkildə görə bilərsiniz. 32-ni 4-ə bölmüş olsaq alınar nə? 8. 8-i 3-ə vursaq alınacaq 24. 24-ü bölsək 8-ə alınacaq 3. 3-ü vursaq 6-ya alınacaq nə? 18. Eyni zamanda 18-i bölsək 2-yə alınacaq 9. 9-u vursaq 1-ə alınacaq nə? Yenə 9 alınmış olacaq. Sanki əvvəlcə 32-ni bölür 4-ə. Sonra alınan ədədi vurur 3-ə, yeni bir ədəd yazır. Yenidən sonuncu aldığı ədədi bölür 8-ə, 3 alır, 3-ü yazır bu hissəyə. Aldığı 3-ü vurur 6-ya, yazır bu hissəyə. Növbəti 18-i bölür 2-yə, alır 9. 9-u da vurur 1-ə, 9 alır və 10 da yazır növbəti hissəyə. Doğru cavabımız olacaq A variantı. Bu sual daha öncə də istifadə olunub. 20-ci suala baxaq. Şəkil münasibətlərlə bağlıdır. Asan bir test tipi verilib. Müəyyən fərqli hissələrə baxmalıyıq. Dedik ki, şəkil münasibətlərində eyni fiqurlar verilibsə, onun fərqli hissələrini tapmalıyıq. Yəni, tamamilə eyni fiqurlara baxmaq biraz problem ola bilər. İlk nömrədə daxildəki fiqurlara baxaq. 1, 2, 3, 4, 5, 6, 6 tərəf var. Baxın, burada 5 tərəf var, burada isə 4 tərəf var. Azala-azala gedir. Deməli, növbəti fiqurda mərkəzdəki fiqurun 3 tərəfi olmuş olacaq. D variantında çevrə verilib, yanlışdır. E variantında kvadrat verilib, yanlışdır. Daha sonra ağ dairələrin sayına baxın. 2 dənə birincidədir. 3 dənə ikincidə verilib. 4 dənə isə üçüncüdə verilib. Deməli, 4-cüdə isə neçənə verilməlidir? 5 dənə verilməlidir. A variantında 3 dənə verilib. B variantında 5 dənə doğrudur. Və C variantında yenə 3 dənə verilib, yanlışdır. Deyəcək ki, B variantı doğru variantdır. Eyni qaydada qara dairələr də azal-azal gəlmiş olasıydı. Onu da baxıb tapa bilərsiniz. 21-ci sual yenə şəkil münasibətləri ilə bağlıdır. Diqqətlə baxmış olsaq, birinci şəkildən alınıb buradakı ikinci şəkil. Necə alınacaq? Bir dəfə bu şəkili sol doğru açıtmış olsaq və ya baxın, buradakı dairəmiz sağa, sağ yuxarıda yerləşir, elə deyil. Biz 90 dərəcə bunu açıtmış olsaq, harada olacaq bu səfər? Sol yuxarıda olmuş olacaq. Həqiqdən baxırıq ki, sol yuxarıdadır. Sanki bunu bir dəfə götürüb sağa doğru açıtmışıq. Və ya necə baxaq? Sağa doğru baxan bu qövs var isə, burada baxıb yuxarı doğru. Deməli, sola doğru 90 dərəcə açıtmamız var. Və açıtmadan sonra nə olub? Rənglər əksinə dəyişib. Qara olub ağ, bu hissədə ağ olub qara və bu hissədə yenə qara olub ağ. Rənglər də əksinə dəyişib. Biz yenə bu fiquru 90 dərəcə sola doğru açıtmış olsaq, buradakı qara dairəmiz harada qalacaq? Baxın, sağ tərəf yuxarıda qalmış olacaq, elə deyil. Necə bir vəziyyət alınacaq? Belə bir vəziyyət alınmış olacaq. Belə bir vəziyyət alınacaq. Buradakı qara dairəmiz çevrilib necə olacaq? Qara dairənin rəngi dəyişməlidir. Baxın, qara idisə rəngi dəyişib olacaq ağ. Daha sonra, baxın, yuxarı hissəsi qara idi, qara dairəyə bitiş hissəsi qara idi. Burada yenə ağ olmuş olacaq həmin hissə rəngi əksini dəyişdiyi üçün. Və aşağı baxaq. Ən alt isə ağ idi, deməli ən alt isə olacaq qara. Hansı variantə uyğun gəlir? A variantına uyğun gəlir. Burası isə deyəcək, doğru variantımız 21-də də ağ olmuş oldu. 22-ci sual. Mətn məntiq təhlili ilə bağlıdır. İlk növbədə bizə nə verilib? Onlara baxaq. Baxın, ot, kol və ağac formasında müəyyən dərman bitkiləri verilib. Onların müəyyən hissələri, baxın, yer üstü hissəsi, yarpaqları, gülü və meyvəsi bəzi xəstəliklər üçün dərman kimi istifadə olunur. Biz nəyi tapmalıyıq? Burada verilmiş şərtlərə əsasən dəmrovotunun istifadə olunan faydalı hissəsini tapmalıyıq. İlk ömrədə şərtlərimizi oxuyaq və hansı bitkilər var, onu da rahat şəkildə qeyd edə bilərik. Bitkilərimiz hansılardır? Baxın,
İt burnu var. Daha sonra var demir otu. Daha sonra aloe var. Çökəmiz var. Zoğalımız var. 5 tane bizim neyimiz var? Bitkimiz var. Ve bunların faydalı hisseleri var. Eyni zamanda bakın faydalı hisseleri hansılardır? Dedik yer üstü hissesi, yarpakları, gül ve meyvesi. Ve onlar otdur, koldur ve ağacdır. Bu kadar değişirler. Eyni zamanda onlar müeyyən xəstəliklərə faydalıdırlar. Bu kadar değişirler. Şartlarımız çok yakındır. Biogen stimulator kimi istifadə olunan aloe ve yer üstü hissesi metastazın inkişafına karşı istifadə olunan otlardır. Bakın otlardır deyirsə aloe ve onun yer üstü hissesi demək istəmir. Yəni bir aloe var, bir de ki hər hansı bir bitkinin yer üstü hissesi istifadə olunan bir bitkimiz var. Bunlar hər ikisi otdur. Bir kənardan yazaq. Baxın, aloe nə oldu? Ot olacaq. Eyni zamanda hər hansının biri də var ki, onun yer üstü hissəsi, yer üstü hissəsi faydalıdır və həmin bitkimiz otdur. Bu halda artıq bilirik ki, aloe'nin faydalı hissəsi yer üstü hissə deyil, bu başqasına aiddir. Yaza da bilərik, bunu buradan qeyd edə bilərik, etməyə də bilərik, elə də problem yoxdur. İndi baxaq ikinci şərtimizə. Çökənin gülü tərlətmək üçün istifadə məqsədə daşıyır. Baxın, çökənin gülü. Çökə buradaydı. Çökənin gülü var, faydalı hissəsi gülüdür və o tərlətmək üçün faydalıdır. Tərlətmə hissəsini biraz daha yuxarıdan yazaq. Bunlar isə biogen stimulator xarakteri daşıyırdı. Bunu da bu hissədən yazaq. Çökənin gülü var. Baxın, aloe'nin de dedik ki, yer üstü hissəsi yoxdur. Eyni zamanda aloe'nin de gül olmuş olmayacaq. Artıq aloe üçün iki dənəsinin olmadan bilirik. Davamını da oxuyaq. Faydalı hissəsi meyvə olan zoğal və meyvələr iltihabın düşməni olan it burnu. Koldur. Deməli, zoğal da koldur. İt burnu da koldur. Eyni zamanda bakın hər ikisinin meyvələri, meyvə hissəsi, zoğalın meyvə hissəsi və meyvələri. Nəyin meyvələri? İt burnu meyvələri. Deməli, həm zoğalın meyvəsi var, faydalı hissəsi meyvə hissəsidir, həm də it burnunun faydalı hissəsi meyvə hissəsidir. Davamında nələri yazmalıyıq? Koldur. Biz dəmrovotunun faydalı hissəsi hansıdır onu tapmalıyıq. İndi qeyd etməli olduqlarımız hansılardır? Qalanlar. Bax, meyvə, gül və meyvəni qeyd etmişik. Baxın, meyvələr qeyd etmişik, gülləri qeyd etmişik. Qalanlar yer üstü hissə və yarpaqlardır. Yer üstü hissə və yarpaqları bir kənardan qeyd edək. Dedik ki, birinci cümləsində demişdik ki, yer üstü hissə aloe'nin ola bilməz. Çünki yazılıb birinci cümləmizdə biogen stimulator kimi istifadə olunan aloe və yer üstü hissəsi metastazın inkişafına qarşı istifadə olunan otlardır. Otlarda deyirsə, bu cümlədə iki dənə otdan söhbət gedir. Biri aloe'dur, digər isə yer üstü hissəsi istifadə olunan otumuzdur. Yəni, aloe'nun yer üstü hissəsi faydalı deyil. Başqa bir bitkinin yer üstü hissəsi faydalıdır. O halda biz yer üstü hissəni aloe'nun altına yaza bilmərik. Məcburuq onu yazaq hara? Dəmrovotunun altına. Yarpaqlar da qalır bir dənə, yarpaqlar da yazaq aloe'nun altına. Bizdən məhz dəmrovotunun istifadə olunan faydalı hissəsini istəyirdi. O da gördü ki, yer üstü hissəsidir. Deməli, doğru variantımız olacaq B variantı. Biraz başa düşmək çətin ola bilər. Bu testdə sadəcə sözlər biraz çox uzun verilib, cümlələrimi çox uzun yazılıb. Ona görə əslində bir çətinlik yarada bilərdisə, yoxsa şərtlərimiz həqiqətən çox asan şəkildə verilmişdi. 23-cü suala baxaq. Yenə analoji anaqram mövzusuna bağlı bir sual tipidir. Qılınc uyğundur qalxana. Baxın, qalxan qılıncdan müdafiə olunmaq üçündür. Qalxan qılıncdan qoruyur. Eyni zamanda birbaşa doğru variantı göstərəcəm. Y variantında nə yazılıb? Yağış çətir. Çətir də yağışdan qorumuş olur deyə biz deyəcəyik ki, doğru variantımız Y variantıdır. Digər variantlar heç bir halda uyğun gəlmiş olmayacaqdı. Özünüz də baxa biləcəksiniz. 24-cü suala baxaq. Cədvələ əsasən biz buradakı sualı müəyyən etməliyik qanunluq uyğunluğa əsasən. Baxın, əslində ilk növbədə görmək asan idi. 1-in kvadratı plus 2-nin kvadratı bizə verərdi 5-i. Yenə 2 və 3-ün kvadratı bizə verərdi 13-ü. Burada 4, 5, 41-i, 5, 6 da 61-i verir. Davamında 41 və 61-dən 74-ü necə alıb? Biz bütövlükdə bunların kvadratlarına baxmayacağıq. Rəqəmlərin cəmləyəcəyik ilk növbədə alınacaq 5. Burada rəqəmlərin cəmimizə verəcək 7-ni. 5-in kvadratı 25-i verir, 7-in kvadratı 49-u. Cəmi bizə 74-ü vermiş olacaq. Deməli, ədədin kvadratları cəmi yox.
ədədin rəqəmlərin kvadratları cəmini yazmalıyıq. Sadəcə birinci düstur sətrində bir rəqəmlə ədədlər verilib deyə bunu görmürük. İkinci düstur sətrində isə iki rəqəmlə ədədlər var deyə mütləq bunu tətbiq etməliyik. Birin üstün üç gəlsə alınar 4. Burada da bir rəqəmli 5 verilib. Yəni 5-in kvadratı plus 4-ün kvadratı bizə nəyi verirdi? Baxın burada 4 və 5 onsuz da bizə 41-i verib. Hesablaya da bilərsiniz 25 ilə 16-nın cəmi bizə 41-i vermiş olacaq. Deməli doğru variantımız olacaq D variantı. Sonuncu sualımıza keçid edirik. Şəkil analogiyası ilə bağlı bir sual tipidir. Çox çətin deyil. Sadəcə ilkin halda qarışıq gələ bilər, bəli, amma həllini bir dəfə görsəniz nə vaxt qarşınıza çıxsa rahat şəkildə yaza biləcəyiniz bir test tipidir. Diqqətlə baxaq. Baxın, nə demişdik? Rebuslarda, ümumiyyətlə şəkil analogiyalarında, cədvəllərdə nəticənin olub-olmadığını tapmağa çalışmalıyıq. Sanki bizdə mərkəzə verilmiş bu ədədlərimiz və hərflərimiz kənardakı ədədlərdən alınıb. Yəni bunlar nəticədir. 3 və 4 hansı ədədlərdən alına bilər? Onu tapmalıyıq. Diqqətlə baxın. 4 burada hipotenuzun hər hansı bir düzbucaqlı üçbucağın içərisində yerləşir. Baxın, bunun katetlərindən biri baxır 3-ə doğru. Digər kateti baxır 12-yə doğru. Biz 12 və 3-dən 4-ü necə ala bilərik? Baxın 12 və 3-ü 4-ə 3-ə böl 12-ni 3-ə bölməklə 4-ü rahat şəkildə ala bilərik. Bunu sübut etməliyik amma eyni qaydada baxaq. Məsələn buradakı 2-yə. Yəni düzbucaqlı üçbucaqdır. Katetlərindən biri baxır 6-ya. Digər isə baxır 3-ə. Yəni 6-nı biz 3-ə bölsək 2-ni ala bilərik. Deməli tapdığımız qayda qanunluq doğrudur. Burada da baxaq. Baxın. Biri baxdı 10-a, biri baxdı 5-ə. 10-u 5-ə bölsək yenə 2-ni almış olacağıq. Qayda qanunluğumuz doğru olduğu təqdirdə keçək birbaşa həll hissəsinə. A-nı tapaq ilk növbədə. A-nın katetlərindən biri baxır 10-a, digər baxır 2-yə. Yəni A bərabərdir 10 bölünsün 2, o da 5-ə bərabər olmuş olacaq. A-nın qiyməti oldu 5. Yazaq bura 5. İndi baxaq B-yə. Katetlərindən biri baxır 8-ə, digəri baxır 4-ə. B də bərabər olur 8 bölünsün 4, o da 2 olmuş olacaq. Deməli B-miz də 2-dir. C-miz tapaq indi. Baxın, katetlərindən biri baxır 1-ə, digər katetimiz isə baxır 11-ə. 11-i də 1-ə bölmüş olsaq, bizə 11-i vermiş olacaq. C-miz də oldu 11. Sadəcə bu məlumatlar əsasən biz nə etməliyik? Doğru variantı, buradakı ifadənin doğru variantı müəyyən etməliyik. B-ni də 2 tapmışdıq, bunu da qeyd edək bura. C-miz oldu 11. A-nın qiyməti 5-dir, B-nin qiyməti isə 2-dir. 5 plus 2 7-ni verir. 11-dən 7-ni çıxanda biz 4-ü almış olacağıq. Deyəcəyik ki, sonuncu testimizin doğru cavabı da oldu D variantı. Bəzi suallarımız çətin suallar idi. Həqiqətən haqq verirəm, vaxt aparacaq suallar idi. Amma model tipli suallar olduğu üçün həllərini görməliyik ki, imtahanda əgər qarşımıza çıxmış olsa, sürətli şəkildə yaza bilək. Yoxsa həllinə diqqətlə baxmış olmasaz, şərtini oxumaq, imtahanda qarşınıza çıxsa şərtini oxuyub başa düşməyə bilərsiniz. Bu artıq həqiqətən ciddi problem ola bilər. Amma şərtini başa düşdükdən sonra rahat şəkildə yaza biləcəyiniz suallar idi hər biri. Növbəti izah videolarında görüşənə qədər hələlik.